Fevralın 28-i səhər saatlarında Azərbaycan ordusunun əskəri Pənov Ruslan Eldənzoğlu Laçın rayonu ərazisindəki xidmət mövqeləri arasında hərəkət edərkən əlverişsiz hava şəraitində istiqaməti itirərək azıb. Unikal xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, hərbi qulluqçumuzun tapılması məqsədilə dərhal başlanılan axtarış tədbirləri davam etdirilir. Hadisə ilə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək.